tərəf müqabil olduq. Həyat yoldaşını oynadım. Anca dedim ki, ay Allah, ürəyimdə doğrudan da bu həyatda olaydı. Heyv. Xoşavaz xanım o xoşavazı seçdi. Qəribəsi odur ki, bir mərhələdə yaşamışdı. Yəni, hətta bir fürsət olub. Yox, bilirmiş. Fürsət də olub, ay. Fürsət də belə deyir. Qonşum. Dedim, deyir, adam belə pis çıxmasın. Yazıq dilinlə deyib. Kişinin ürəyi daşıb. Yox, döyündü zövqlər var da, yaqın. Başqa çiçəyi seçib, sən vəxtində deyilmiş. Amma doğrudan da o gözəl çiçəyidir. Mən həmişə xoşavazı mən doğrudan çox istəyirəm. Ancaq o bəlkə də bugünə qədər bilmirdi ki, Ramizə qarşı mənim sevgim, məhəbbətim var. İndi sən bu çıxıdan sonra artıq qapı bağlandı ömürlük. Yox, mənə elə gəldi ki, mənə elə gəlir ki, mən artıq o evin bir qonağına, bir necə deyərlər, ev sahibəsinə çevirilə bilərəm. Yəni, dostuna. Dostuna, bu ailənin dostu olur. Sən özünü rahatsız edə bilməzsən. De, Cavidan, de. Ki, mən uşağımın atasını barışacaq. Yaxşıdır, İndi mən nə özlə sizi barışdırım, Sən burada eşq elə arayacaq. Ay, valla, bu olubdur. Xalqın bu boyda oğlu var. Nə, yoldaşımla. Nə, o bitti artıq. Uşağımın atası ilə. Barışacaq da gələdi. Uşağın atası bura nə deyək? Var da, necə o dindiz barışdırmayla? Eşq oxuyur. Sən nəyə oxşadın? Ən kez o pakrışqa gedir, birdən mıx gedir pakrışqa, tız, pız. Diyan da, qoymdan burada. Pakrışqadan söhbət gedir. Ay, Əli, sən eşq oxuyursan bunu, ayıb da axı. Heç kimi olub keçmişdən danışın. Görürsən, sən olur.